Ermənistan xüsusi xidmət orqanlarına işləyən şəxslər ifşa ediliblər. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən xarici xüsusi xidmət orqanlarının Azərbaycan Respublikası əleyhinə yönələn kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısının alınması istiqamətində kompleks araşdırmalar davam etdirilir. Dövlət Təhlükəsizlik Xidmətindən verilən məlumata görə görülən tədbirlər nəticəsində 3-cü ölkə ərazisində məskunlaşaraq Ermənistan xüsusi xidmət orqanlarının tapşırıqlarının icrasını həyata keçirməklə dövlətə xəyanət etməkdə və Azərbaycanda terror təxribat əməllərinin törədilməsini planlaşdırmaqda şübhəli bilinən 1980-ci il təvəllüdlü Əhmədov Rəşad Əhməd oğlunun saxlanılaraq Azərbaycan Respublikasında cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunub. Müəyyən edilib ki, Rəşad Əhmədov maddi maraq müqabilində məxfi əməkdaşlığa cəlb olunmaqla adı çəkilən ölkənin xüsusi xidmət orqanlarının Azərbaycanın suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə verdiyi tapşırıqları yerinə yetirib. Rəşad Əhmədov ona verilən tapşırıqlar əsasında cəlb etdiyi 1991-ci il təvəllüdlü Əmirov Rövşən Musoğlu və digər şəxslərlə birgə ölkəmizdə etnik və dini zəmində düşmənçilik salınmasına və Azərbaycan Respublikasının ərazi bütövlüyünün parçalanmasına açıq çağırışları özündə ehtiva edən video materiallar hazırlayıb. Həmin video materiallar Ermənistan xüsusi xidmət orqanları tərəfindən yaradılan və onların nəzarəti altında Azərbaycan dilində fəaliyyət göstərən YouTube kanalları və digər sosial şəbəkələrdə paylaşılıb. Rəşad Əhmədov Ermənistan xüsusi xidmət orqanlarının himayəsi altında İrəvan Dövlət Universitetində kafedra rəhbəri Qarnik Asatıryan və qeyrilərinin xüsusi olaraq məqsədyönlü şəkildə tərtib etdikləri Azərbaycan Respublikası ərazilərinin parçalanma şəkildə təsvir olunduğu 200 ədəd saxta xəritəni etnik separatizm məqsədi ilə Azərbaycan Respublikası vətəndaşları arasında yayılmasını təşkil edib. Bundan başqa Rəşad Əhmədov Azərbaycan Respublikası vətəndaşlarının güya etnik və dini zəmində ixtişaşlar törətmək niyyətini nümayiş etdirmək məqsədi ilə Azərbaycan ərazisində partlayışlar, yanğın və digər ictimai təhlükəli nəticələrin baş verməsi ilə müşayiət olunan hərəkətlərin planlaşdırılması, terror aktları törətməyə razılıq verəcək şəxslərin müəyyən edilməsi, onların birgə cinayətkar fəaliyyətə cəlb olunması və terror təxribat əməllərinin hazırlanması istiqamətində ona verilmiş digər tapşırıqları da icra edib. Əhmədov Rəşad Əhmədoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274 dövlətə xəyanət 28-214.1 terrorçuluğa hazırlıq və 281.3-cü xarici təşkilatların və onların nümayəndələrinin tapşırığı ilə dövlət əleyhinə yönələn açıq çağırışlar. Əmirov Rövşən Musa oğlu 274 dövlətə xəyanət 281.3 xarici təşkilatların və onların nümayəndələrinin tapşırığı ilə dövlət əleyhinə yönələn açıq çağırışlar maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilərək barələrində həbs qəti imkan tədbiri seçilib.